Dərələr, ağ çiçəyim, bir könül sındırmışam. Gedə üzü küləyə, dalğalar kimi onlarla əvəzsiz mahnıların mahir ifaçısı Şövkət Ələkbərovanın doğum günüdür. 1922-ci ilin məhz bu günündə Bakıda dünyaya göz açıb Azərbaycanın büllur səsli ifaçısı. Bu sənəti seçməsində ailəsinin də böyük rolu olub. Anası qızlardan ibarət orkestrdə tar ifaçısı idi və qızını tez-tez məşqlərə aparırdı. Atası isə xalq musiqimizi, muğam və aşıq musiqisini sevirdi. Şövkət Ələkbərova da kiçik yaşlarından musiqiyə böyük maraq göstərir. Asif Zeynallı adına musiqi məktəbində Hüseynqulu Sarabskinin sinfini bitirdikdən sonra səhnə yaradıcılığına başlayır. Və beləcə Azərbaycan musiqisində Şövkət Ələkbərova fenomeni yaranır. 1993-cü ilin fevralın 7-sində həyatla vidalaşsa da, dahi sənətkarın mədəniyyətimizə qoyduğu böyük irs daim yaşayacaq.